Qaqaşım, deməli TT Tərlərin avtomobilini bu dəqiqə yığdıq. Yaxınlaş. Ba, ba, ba. Arxa skorka. Arxa qabaq skorka. Bax. Həqiqətən də görürsünüz, güzgü effektidir. Bütün nə nöqsanlar varsa hamısını yandaşı saxlayan avtomobil rahatlıqla özünə çəki düzən verə bilər. Qardaşlar, deməli onunla bərabər bax görürsünüz, qamışlar var ha, avtomobil qamışlar. Onlar da xromlandı. Bu istəkdən asılı olaraq dəyişir, amma olsa daha yaxşıdır. Nəyə görə? Çünki görürsünüz, boydan boya hamısı xromlanır. Bunun qara qalmağı o deyil də. Nə bilim, qara idi, rus qara, göz qaradır. Bunlar hamısı xromlanacaq, narahat olmayın. Yavaş yavaş. Onsuz da avtomobil 7K seçkalardan da, ha, deyim biləsiniz. Hələ gəl o monitoruna bax, onu da biz yığmışıq. O monitoruna bax sən. Gör hardadır? İkinci bir çeşkanın üstündə o monitordan yoxdur, qardaşım. Monitora bax. Yəni, ideal, səliqəli, zəmanətli iş istəyənlər, qardaşım, müraciət edə bilərlər də bizlərə.